Keçmiş zərdabınız bu prokuroru Rüfət Səfərov azadlığa buraxılıb və o Zəlçəkmə məntəqəsindən birbaşa olaraq öz yaşadığı evə gəlir. Hal-hazırda onu qohumları qarşılayır. Çəkilir də fərqli. Səsi düşür deyəm. Bu gün mənim sevinç günümdür. Kil 6 ay mənim oğlumu haqsız şəkildə həbsxanaya göndərdilər. Bütün qanun pozuntularıyla prokurorluğun istintaqından tutmuş məhkəmə prosesinə qədər ədalətsizlik baş alıb getdi və sonda biz çox narahat idik, mən də atası da, ailəsi də. Amma buna baxmayaraq yenə Rüfət üçün biz darıxırdıq. Oğlumu evdə qarşılamaqdan çox məmnun oldum mən, çox sevindim. Allah bütün məhbusların, günahsız məhbusların qapısını açsın. Dəstək verib, kimlər ki, ürəyində dəstək verib, lakin təkliflər onları dilində ifadə etməyə, onlara da təşəkkürümü bildirirəm. Və sonda təbii ki, mən də dəstək verməyən insanlara da öz təşəkkürümü bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var. Onlar aradan qaldırsın. Yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını dızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimsə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Sağ olun. Sağ olun. Nədənsə qərar verildi, bu gün isə buradayıq, azad. Bundan sonra fəaliyyətimizi hər hansı bir siyasi partiyada davam etdirmək fikriniz var mı? Hesab edirəm ki, Azərbaycanda mövcud olan problemləri ifadə etmək üçün məsuliyyətli vətəndaş olmaq kifayət edir. Vacib deyildir ki, hər hansı bir siyasi təşkilatda təmsil olunmaq. Müəyyən bir təşkilatı hüquqi forma düşünüb seçəcəyik və bu, xüsusilə Azərbaycan xalqına, cəmiyyətə öz fayda və xeyri ilə fərqlənəcəkdir. Çox sağ olun. Təşəkkür edirəm. Digər hazırda siyasi məhbuslar ki, hansılar ki, qalıb azadlığa çıxmayıb, onların hüquqlarının müdafiəsi ilə bağlı hər hansı bir fəaliyyət göstərəcəksiniz mi? Şübhəsiz ki, mənim də müəyyən bir çabalarım olacaqdır. Həmin dostların, mən burada adlarını sadalamaqda çətinlik çəkirəm. Həmin dostların azadlığa qovuşması üçün bir hüquqşünas olaraq, hüquqçu olaraq əlimdən gələn edəcəyim ki, onlar da öz ailələrinə cəmiyyətə qovuşsunlar.